Xoş gördük sizləri. Bu günləri sizlərə biraz parfümdən danışmaq istədim. Parfümlər bilirsiniz ki, hər kəs eyni parfümdən sevə bilməz. Mənim bəyəndiyimi sən bəyənməyə bilərsən. Şirin ətir sevən var, çiçək ətri sevən var, incə ətirlərə, dəniz ətirli qoxulara önəmsəyənlər var. Mənim sizə tövsiyə etdiyim iki dənə ətirin ikisi də hər bir ətir qoxusu sevənlər üçün uyğundur. Sizlərə iki dənə parfümü gətirdim. Bu xanımlar üçündür, bu da ki bəylərimiz üçündür. Xanımlar üçün incə, daha çox qoxusu qalan və sənin gedişindən sonra o qoxu insanın yaddaşında qalmasını istəyirsənsə, mütləq ki bu romantik özel olarak parfümdən istifadə edə bilərsən və ya da bəylərimizin qoxularından bilirsiniz ki, bəylərim üçün özel olarak həmişə parfümlər hazırlanır ki, onun dik duruşu, onun özgüvəni insanın xəyallarında qalsın. Dəkilərdən oğulları işlədibdir, dibində az qalıbdır. Bu da özüm işlətmişəm, bunda da az qalıbdır. Bu qoxunu çox sevirəm. Şərtlər çox sadə və bəsitdir. Sadəcə olaraq müraciət eləyərək bunu hədiyyə olaraq necə qazanmağı sizə deyə bilərəm. Parfümlər sizi gözləyir. Biz də sizi gözləyirik. Hələlik.